Göster hünerini. Heyret demidir. Düşmenine karşı vuruş, əskərim. Düşmən biçilməyə hazır zəmidir. Biç onu nifrətlə, ey igidlərim. Gətirə bilməsin duruş, əskərim. Sən Oğuz oğlusan, bəllidir soyun. Erməni qarşında əyəcək boyun. Azğının gərək ki tutasan toyun. De səni yıxmağa yetər hünərim. Ondan kimliyini sorur, əskərim. Sən türksən, qüdrətin dünyaya bəlli. Gör kimlər yurdundan tutur kəlli. Bu sərsəm gedişin olmalı həlli. Əlimlə çalınsın şanlı zəfərim. Deyim şərəfinə alqış, əskərim. Təpədən dırnağa sarıl silaha. Sığın ucadan da uca Allaha. Qisası bugündən qoyma sabaha. Doxsun vətənimdə tali ülkərim. Yurtda ulamasın bayquş, əskərim. Bu qılınc çıxdısa bir dəfə qınnan. İgidlərim qorxmaz bir qaşıq qannan. Vətəni naminə keçərsə candan. Ona nəğmə qoşsun, qoy ilham pərim. Ucal, ucal zirvələrdən sayrış, əskərim. Ucal zirvələrdən sayrış, əskərim.